Azərbaycan Prezidentinin mətbuat katibi Azər Qasımov Özbəkistanda öz əskərlik yoldaşı Uluqbek Matniyozov ilə yenidən qarşılaşıb. Görüşün video görüntülərini Özbəkistan Haber öz Facebook hesabında paylaşıb. Məlumata görə, əskərlik yoldaşları 35 ildən sonra Xivə bölgəsində yenidən qarşılaşıblar. Görüntülərdən Azər Qasımov və Uluqbek Matniyozovun çox səmimi şəkildə görüşdüyünü görmək mümkündür. Onlar bir-birləri ilə öz xatirələrini, həyatlarını, hazırki fəaliyyətləri barədə məlumatları bölüşüblər. Burası mı? Başı. Hayır, burası. Başı da. Ha, olur. Hayır, hayır. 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 Hayır, h